nəinki indi, artıq Azərbaycan müstəqillik qazanandan bəri bütün bu məhərrəmlik ayında və ümumiyyətlə digər dini proseslərdə, dini məsələlərinə bağlı birbaşa olaraq deməyə olar ki, İranın əli var. Düzdür, başqa istiqamətdə olan, yəni ki, Səudi Ərəbistanından gələn, oradan qaynaqlanan da çox negativ hallar var. Orada da düzgün olmayan, yəni ki, dinli bir alət kimi istifadə edib cəmiyyətə təsir etməyə və perspektivdə İranın məqsədi necə ki, şəriət dövləti qurmaqdır. Burada da elə bir şəriət dövləti qurmaq istiqamətində işlər görülür və burada biləsiniz ki, yalnız o, tutaq ki, bir nəfər saxlanılırsa, o bir nəfərin əməli deyil. Bu elə böyük miqyasda götürəndə bu məhz xarici dövlətlərinin adlarını çəkdiyim dövlətlərin bu digər şəkildə təsirinin göstərdikləri konkret fəaliyyətin nəticəsidir. O ki, qaldı bu məsələlərin xüsusilə gənclərə yönəldilməsinə, uşaqlara yönəldilməsinə. Burada çox ciddi cəza tədbiri seçmək lazımdır. Burada sadəcə olaraq söhbət, profilaktika və yaxud da ki, qara bayraq taxmaq. Mən deyərdim ki, qanunun ən sərt formalarına istifadə etmək lazımdır. Çünki bilirsiniz, din həssas mövzudur. Çalışırlar ki, insanların beynini yusunlar, xüsusilə hələ həddibuluğa çatmamış uşaqların beynini yumaq və bu perspektivdə dövlət üçün, dövlətin təhlükəsizliyi üçün çox böyük, yenə deyirəm, təhlükələr yarada bilər. Ona görə də bu cür detallar ciddi təhqiqat olunmalı, həmin şəxslər ciddi cəzalanmalı və bir profilaktika kimi cəmiyyətə də nümunə kimi göstərilməlidir ki, bu istiqamətdə kim belə fəaliyyət göstərəcəksə, onların qarşısı alınacaqdır. Yoxsa İranın bu formada bizlə münasibətlərində bir yumşalanmalar baş verirsə, o baş xəttindən geri çəkilməyəcəkdir. Maksimum çalışacaq ki, Azərbaycan vətəndaşlarının, xüsusilə gəncləri bu istiqamətdə beyinlərini yusunlar. Bu, mən deyərdim ki, yenə təkrar edirəm, qanunun ən sərt formasından, yəni cəzanın ən sərt formasından istifadə etməkdir. Çünki bu təhlükəsizlik məsələləridir, dövlət təhlükəsizliyidir.